Al-al-al aman verir. Aqreditliyin əməkdaşları tərəfindən süd məhsullarından 111, hazır döyənlərdən isə 174 nümunə götürülərək, maliyyə məqsədi ilə aqreditliyin tabelində fəaliyyət göstərən qida təhlükəsizliyi institutunun müvafiq laboratoriyalarına təqdim edilib. Nümunələrin Sınaq nəticələrinə əsasən 5 pendir, 3 xama, 2 kəsmik, 9 ət və 3 toyuq döneri olmaqla ümumi olaraq 22 məhsulun minimum keyfiyyət və təhlükəsizlik göstəricilərinin qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinə cavab vermədiyi və nümunələrdə bağırsaq çöpləri qrupuna aid olan E. coli bakteriyası aşkar olunub. Bundan əlavə agentliyin əməkdaşları tərəfindən məhsulun etiketində bitki yağından istifadə ilməsi barədə qeydlərin mövcud olmamasına baxmayaraq bir süd məhsulunun tərkibində fitosterinlər, həmçinin bir dönər məhsulunda isə at DNS-i aşkar edilib. Aşkarlanmış hallarla bağlı qanunvericiliyə uyğun tədbirlər görülüb.